Səhər tezdən su samuru, suya yaxın məskunlaşan yırtıcı və məharətli bir balıq ovçusu olaraq balıq ovuna getməzdən əvvəl suda bir qədər oynayır. Oyun su samuru üçün həyatında ən vacib elementdir. Bu təkcə isinmə və əzələlərin məşqi deyil, həm də həyata bağlılığının bir növ təzahürüdür. Niyə də yox? Qış çətinlikləri geridə qaldı. Qızlağac Milli Parkının sakinləri üçün artıq bahar gəlib. Və bu zaman qumlu sahildə su quzğunu balıq qulaqları ilə oynayır. O da sanki bir növ məşq eləyir. Kiçik və böyük qızlağac körfəzlərinin dayaz yerləri müxtəlif heyvanların yaşaması üçün ən ideal yerdir. Təsadüfi deyildi ki, artıq 100 ilə yaxındır ki, bu su bataqlıq ərazilər insanlar tərəfindən qorunur. Nəhayət ki, məşq sona çatmışdır. Balıq ovuna getməyin zamanıdır. Su samurunun əsas yem mənbəyi balıqdır. Əsasən kiçik ölçülü, çəkisi 200 qrama qədər olan balıqlarla qidalanırlar. Bu balıqlara ala balıq, xanı balığı, durna balığı, karp, çömçə balığı və daban balığı aiddir. Bir sutka ərzində 1 kilograma qədər balıq yiyə bilir. Kiçik balıqları su samuru elə dərhal ovlayan kimi suyun səthində yiyir. Daha iri olanlarını isə sahilə çıxarır. Quruda aramla yiyir.